Vaginoplastika əməliyyatı nədir? Vaginoplastika əməliyyatı uşaqlıq yolunun daraldılması əməliyyatıdır. Bu əməliyyat həmçinin uşaqlıq yolunun gəncləşdirilməsi kimi tanınan estetik bir əməliyyatdır. Vaginoplastika əməliyyatı çoxsaylı doğumları olan, iri çəkili uşaq dünyaya gətirmiş xanımlarda, çoxsaylı abortları olan xanımlarda və yaşa bağlı uşaqlıq yolu genişlənmiş xanımlarda aparılır. Vaginoplastika əməliyyatı düzgün texnika ilə aparılarsa, çox üz güldürəcək, çox gözəl nəticələrlə nəticələnə bilir. Vaginoplastika əməliyyatı 45-60 dəqiqə müddətində davam edir və əməliyyat zamanı istifadə olunan tikiş materialları sorulan saplardır və əməliyyatdan sonraki dönəmdə heç bir tikiş sökülməsinə ehtiyac olmur. Əməliyyatdan sonra pasient bir gün ərzində stasionar şəraitdə yatır və sabahsı günü aktiv şəkildə evinə dönə bilir. Əməliyyatdan sonraki 4-6 həftə ərzində həkimlərin verdiyi bəzi məsləhətlərə riayət edilməlidir.